Gəncədə 2018-ci ilin noyabrında qaz sızması səbəbindən baş verən güclü partlayış nəticəsində yararsız vəziyyətə düşən bir yaşayış binasının yenidən tikintisi artıq yekunlaşmaq üzrədir. Bir neçə ay müddətində yeni bina öz sakinlərini qəbul edəcək. Ümumi sahəsi 4570 kvadrat metr təşkil edən bina 5 mərtəbəli 2 bloklu olacaq. Layihəyə görə yaşayış binasında yerləşəcək mənzillərdən 22-si 1, 16-sı 2, 12-si isə 3 otaqlıdır. Bina ən müasir tələblərə cavab verəcək şəkildə inşa olunmaqdadır. Burada sakinlərin rahatlığı üçün bütün mümkün imkanlar yaradılacaq. Söhbət binaların mənzillərinin daha geniş və daha müasir təmiri ilə yanaşı, binada istilik sistemini və digər vacib şərtlərin tətbiq olunmasından gedir. Qeyd edək ki, əvvəllər Şahlar Hüseynov 13 A ünvanında yerləşən bina 36 mənzilli idi. Binada olan sakinlər kirayə olan evlərə köçürülüb, bundan əlavə yaşayış binasının ətrafında abadlıq işləri aparılacaq. Yeni yaşıllıq zolağı salınacaq, yeni işıq dirəkləri, oturacaqlar qoyulacaq. Həmçinin binanın qarşısında mərasim zalı da inşa olunacaq.